Bu kitab Yalquzaq adlandırdığımız bir kişidən qalma qeydlərdən ibarətdir. Həmin ifadəni özü də tez-tez işlədərdi. Əl yazmasının ön sözə ehtiyacı olub olmadığını demək çətindir, ancaq hər halda Yalquzaq'ın yazılarına onunla bağlı bəzi xatirələrimi də əlavə etmək vacib sayıram. Əslinə baxsan, həmin adam haqqında məlumatım azdır, kimliyi, nəhçiliyi, ümumiyyətlə, bütün keçmişi hələ indiyəcən də mənim üçün qaranlıq qalıb. Ancaq bütün bunlara baxmayaraq, deyərdim ki, şəxsiyyəti məndə dərin və xoş bir iz bıraxıb. Yalquzaq yaşı 50-ni haqlamış bir kişi idi. O zamanlar mebelli otaq sorağı ilə xalam gelə gəlib çıxmışdı. Evin damındakı çardağı ona bitişik balaca yataq otağını kirəliyib getdi. Bir neçə gündən sonra iki çamadan və bir qalaq kitabla qayıtdı. 9 ya 10 ay bizdə qaldı. Həddən artıq sakit, qapalı yaşayırdı. Yataq otaqlarımız yanaşı olduğuna görə hərdən bir pilləkəndə ya da ki dəhlizdə rastlaşmasaydıq, yəqin bir-birimizi heç tanımazdıq da. Çünki qəti adama yovuşan deyildi və mən ömrümdə beləsini görməmişdim. Doğrudan da hərdən özünün dediyi kimi lap Yalquzağa dönürdü. Başdan ayağa qəribə, çılğın, həm də son dərəcə ürkək olan bu məxluqat sanki başqa dünyadan gəlmişdi. Taleyinə, bəxtinə düşən yalqızlığa necə öyrəşdiyini, tənha həyatı qisməti kimi qəsdən qəbul etdiyini həmin qeydlərdən anladım. Bununla belə onları oxuyana qədər də təsadüfi görüşlərimizdən, qısa söhbətlərdən ona az-çox bələd idim. Yazdıqlarından aldığım təəssüratsa şəxsi tanışlıqdan yaranmış dumanlı, alayaramçıq təsəvvürlərimi daha da tamamladı. Yalquzaq iki dəfə bizə gəlib mənzil kirayləyəndə təsadüfən mən də evdə idim. Nahar zamanı idi, qab-qacaq heç yığışdırılmamışdı və mənim də işə getməyimə hələ yarım saat qalmışdı. İlk baxışda ondan aldığım qəribə, ikili təəssürat hələ də yadımdadır. Zəngi çalaraq şüşəli qapıdan içəri girdi. Alaqaranlıq dəhlizdə xalam qabağına çıxıb nə istədiyini soruşdu. Ancaq Yalquzaq cavab vermək, özünü təqdim etmək əvəzinə qısa vurulmuş tükləri biz-biz duran başını irəli uzadaraq yan yörəsini qoxladı. Oh, burdan nə yaxşı iyi gəlir, deyib gülümsədi. Mehriban xalam da gülümsədi, ancaq bu cür salamlaşmaq mənə qəribə göründü və nədənsə heç xoşuma gəlmədi. Hə, dedi, kirayə verdiyiniz otaq üçün gəlmişəm. Yalnız üçümüz də artırmaya qalxanda ona əməlli başda baxa bildim. Boyca o qədər də hündür deyildi, amma yeri işi, ədası ucaboy adamlar kimi idi. Əynində son dərdə tikilmiş rahat qış paltosu vardı. Ləyaqətli adam oxşayırdı, lakin çox səliqəsiz geyinmişdi. Üzünü tərtəmiz qırxmış, adda budda dən düşmüş saçlarını çox qısa vurdurmuşdu. İlk baxışda yeri işi xoşuma gəlmədi. Nəsə bir yorğunluq, qətiyyətsizlik duyulurdu. Ciddi, zəhimli görkəminə, iti, kəskin danışığına heç uyuşmurdu. Ancaq sonralar bildim ki, xəstə imiş. Ona görə də yeriyəndə əziyyət çəkirmiş. Özünə məxsus bir təbəssümlə, heç bu da ürəyimcə deyildi. Pilləkənə, divarlara, pəncərələrə, duracaqdakı qədimi hündür dolaplara baxdı və deyəsən, hamısı həm xoşuna gəldi, həm də biraz qəribə təsir bağışladı. Kənardan baxan adamda elə təsəvvür yaranardı ki, özgə bir planetdən ya da lap okeanın o tayındakı ölkələrdən təşrif gətirib. Hər şey xoşuna gəlir, ancaq azca da gülməli görünür. İnsafən, nəzakətli, mehriban adam oxşuyurdu. Evi də, mənzili də bəyəndi. Çənə döymədən kirə və səhər yeməyinin haqqı ilə də o dəqiqə razılaşdı. Lakin bütün bunlara baxmayaraq, mənə elə gəlirdi ki, onun bütün varlığında nəsə bir qəribəlik, bəddi, qərəzlik gizlənib. Mənzili kirələdi, üstəlik yataq otağını da götürdü. Qızdırıcı, su, əlavə xidmətlər, evin qayda qanunları barədə suallar yağdırdı, cavabları diqqətlə dinlədi. Hamısı ilə razılaşdı. Üstəlik, beh də verdi. Ancaq bütün bunları sanki qeyri-ixtiyari idir, hərəkətləri özünə də cavab görünürdü. Sanki hamısı zarafatdır. Elə bil, öz aləmində başqa işlə məşğul ola-ola gəlib mənzil kirələməsi, adamlarla almanca danışması özünə də qəribə gəlirdi. Mənim iki təəssüratım təxminən belə idi. Əgər ayrı-ayrı müsbət çizgilər bu təəssürata qarışıb onu gümüşaltmasaydı, yəqin ki, belə də pis qalacaqdı. İlk baxışdan könlümə yatan sifəti oldu. Üzündəki anlaşılmaz ifadəyə baxmayaraq xoşuma gəldi. Bəlkə də nisbətən qeyri-adi idi, kədərli idi, ancaq eyni zamanda da canlı, ifadəli, düşüncəli və şövqlü sifətdir. Bir də özünü çətinliklə olsa da nəzakətli, mehriban göstərməyə çalışması məni azca yumuşaltdı. Ancaq bunların heç birini özünü çəkmək ya göstərmək üçün eləmirdi, əksinə hər hərəkətində az qala adamın ürəyini yerindən oynadan bir yazıqlıq vardı.
Düzdür, bunun səbəbini sonralar öyrəndim, ancaq ilk baxışda məni ona bağlayan da elə həmin hərəkətləri oldu. Otaqların ikisinə də baxıb, bəzi məsələləri müzakirə edənə kimi mənim nahar fasiləm qurtardı və işə gedəsi oldum. Vidalaşıb onu xalamın öhdəsinə buraxdım. Axşam qayıdanda xalam dedi ki, həmin yad adam mənzili kirələdi, yaxınlarda köçünü gətirəcək. Ancaq xahiş eləyib ki, burada qalacağını polisə bildirməyək. Çünki xəstə adam da artıq formalizmə, polis idarəsinin get-gəlinə, yazışmalarına dözənməz. Bir də dəqiq yadımdadır ki, bu xəbər məni heç aşmadı. Xalama dedim ki, cəncəl işdir, razı olma. Polisdən çəkinməyi onun qəribəliyinə, qeyri-adiliyinə çox uyğun gəlirdi və məni də şübhələndirən elə bu oldu. Xalama başa saldım ki, tanımadığı, bilmədiyi bir adamın belə sırtıq təklifinə qol qoymasın. Axırı çox pis qurtara bilər. Ancaq məlum oldu ki, xalam artıq razılaşıb. Sözün qısası, bu yad adam arvadı lap ofsunlayıb, ağlını başından alıb. Nə etdiyindən heç özü də xəbər tutmayıb. Axı, xalam ürəyinə yatmayan, ona qarşı özündə nəsə bir doğmalıq, daha doğrusu analıq qayğısı hiss etmədiyi adama ömründə ev verməzdi və əvvəlki kirəkeşlər də bundan geninə boluna istifadə edirdilər. Həqiqətən də iş elə gətirdi ki, ilk həftələr təzə kirəkeşdə bəzi xoşa gəlməz cəhətlər tapdım. Lakin xalam hər dəfə xüsusi bir canı yananlıqla onu müdafiə elədi. Polisdən gizlənməsi xoşuma gəlmədiyi üçün xalamdan heç olmasa yad adamın şəxsiyyəti, kimliyi, nəçiliyi, hansı məqsəddən gəldiyi haqda nələri bildiyini soruşdum. Sən demə, mən çıxıb gedəndən sonra yanında lap azacıq qaldığına baxmayaraq, xalam onun haqqında artıq bəzi şeyləri öyrənmişdi. Deyib ki, bir neçə ay bizim şəhərdə qalmaq fikrindədir. Kitabxanalara gedəcək, tarixi yerlərlə tanış olacaq. Əslində, belə qısa vaxtda kirəkeş götürmək xalam üçün sərfəli deyildi. Ancaq bu qəribə hərəkətlərinə baxmayaraq, kişi onu açıq-açığına yoldan çıxarmışdı. Qısası, mənzil kirələnmişdi, mənim etirazım da yersiz idi. Axı, o nə söz idi danışırdı? Burdan nə yaxşı iyi gəlir deyə soruşdum. Bəzi hallarda kifayət qədər bəsirətli olan xalam belə cavab verdi. Niyə elə dediyini dəqiq bilmirəm. Bizim evdən səliqə sahman, dinclik, rahatlıq ətri gəlir. Ona görə də gözü tutdu. Görkəmindən bu cür həyata öyrəşməyin oxşuyur, ancaq ürəyindən beləsi keçir. Fikirləşdim ki, ola bilsin, həqiqətən elədir, ancaq yenə də dilləndim. Əgər belə səliqəli, rahat yaşamağa adət eləməyibsə, onda necə? İşdir, pinti çıxsa, natəmizlik eləsə, gecələr evə keyfli qayıtsa, nə eləyəcəksən? Orasına baxarıq, deyə xalam güldü və mən də daha sözü çevirmədim. Sən demə, şübhələrim yersizmiş. Hamı kimi adi, səliqə sahmanlı yat sürməsə də, kirəkeş bizi çox incitmədi, əngələ çevrilmədi. Hətta indi də onu tez-tez xatırlayırıq. Ancaq daxilən, mənən ikimizi də, məni də, xalamı da yerimizdən oynatdı. Sanki ağır bir yükə çevrildi və sözün düzü, mən hələ də canımı ondan qurtara bilməmişəm. Bəzən gecələr yuxuma da girir. Ona heyran olsam da, belə bir şəxsiyyətin yer üzündə mövcudluğu əslinə baxsan, mənə rahatlıq vermir, yerimdən oynadır. İki gündən sonra bir faytonçu Harry Haller adlı ona məlum şəxsin şeylərini gətirdi. Qəşəng dəri çamadanı çox xoşuma gəldi. Şumal üzlü, iri kofru uzaq-uzaq səfərlərdən xəbər verirdi. Üstündə müxtəlif ölkələrin, hətta okeanın o tayındakı otellərin, nəqliyyat agentliklərinin saralmış yarlıqları vardı. Sonra özü gəlib çıxdı və yavaş-yavaş həmin qəribə adamla tanış olmağa başladım. Əvvəlcə buna heç can atmırdım. Halleri gördüyüm ilk andan məni çox maraqlandırsa da, bir neçə həftə onunla rastlaşmağa, söhbətə girişməyə cəhd göstərmədim. Amma boynumu almalıyam ki, ilk günlərdə onu uzaqdan uzağa müşahidə etdim. Evdə olmayanda otağına girib adicə maraq xatirinə ora-bura göz gəzdirdim. Yalqızağın xarici görkəmi haqda artıq bəzi şeyləri dedim, ancaq elə ilk baxışdan adlı sanlı, qeyri-adi, çox nadir istedada malik bir adam təsiri bağışlayırdı. Üz-gözündən müdriklik yağırdı və həddən artıq zərif süzgilərinin tez-tez dəyişməsindən bilinirdi ki, çox maraqlı, son dərəcə dəyişkən, zərifdən də zərif, həssas mənəvi dünyası var. Söhbət edəndə və o da hərdən şərtiliyin hüdudlarını pozaraq tərki dünyalığından ayrılıb özü haqqında danışanda hər sözünə mütləq inanmalı olurdum. Adam elə gəlirdi ki, o hamıdan çox düşünüb danışır. Söhbət mənəvi məsələlərdən gedəndə isə elə soyuqqanlı olur, elə inamlı, elə ağıllı mülahizələr yürüdürdü ki, yalnız yüksək mənəvi ailəmi olan, özünü gözə soxmağa, kimisə yoldan çıxarmağa, həmişə haqlı görünməyə çalışmayan adamlar bu cür danışa bilərdi. Belə ağıllı mülahizələrdən birini lap son günlərdə eşitdim.
Daha doğrusu söyləmədi, baxışları ilə dedi. Onda bütün Avropada tanınan məşhur filosof və mədəniyyət tarixçisi Aksalında mühazirə oxumalıydı və yalquzağı da bir təhər dilə tutub ora apardım. Bir yerdə gedib yanaşı oturduq. Natiq kürsüyə qalxıb sözə başlayanda Peyğəmbər sayağı bir adam görmək ümidi ilə gələn bəzi dinləyicilər onun bərbəzəhli üst başından, lovğalığından yamanca pərt olublar. Əvvəlcə tamaşaçılara biraz yarındı, zəhmət çəkib zalı doldurduqlarına görə onlara təşəkkür elədi. Həmin anda yalquzaq dönüb bircə anlığa mənə baxdı. Yəni, buna sözlərdi. Bu necə adamdır? Of, elə zəhmli, elə dəhşətli baxışdı ki, mənasından bir kitab bağlamaq olardı. Bu baxış təkcə o alimlə narazılıq etmir. O məşhur adamı öz zəhmli, incə kinayəsi ilə iki yerə bölmürdü. Yox, bunlar nə idi ki? Onda kinayədən çox kədər vardı, ümitsiz, nəhayəsiz bir kədər. O baxışın mənası bəlkə də nə vaxtdansa adətə çevrilən, indi isə bu şəkildə özünü biruzə verən lal bir ümitsizliyi idi. Həmin baxış özünün bu ümitsiz işığı ilə yalnız loğa natiqin iç üzünü açıb göstərmir. Həmin anın özünü, tamaşaçıların ümidlərini, ovqatını, oxunan mühazirənin gürültülü adını alt-üst eləmirdi. Xeyr. Yalquzağın o baxışı zəmanəmizin dərin qatlarını işləyərək, oradakı bütün keşməkeşləri, şan-şöhrət həvəsini, mənasızlığı, dayaz mənəvi bir ailəmin zahiri parıltısını qamçılayırdı. Ah! Hələ bu azmış kimi daha dərinlərə, daha uzaqlara başvurur, bütün eyblərimizə, mənəvi dünyamıza, mədəniyyətimizə qədər gedib çıxırdı. Həmin baxış bütün bəşəriyyətin qəlbini işləyir, bircə saniyənin içində o mütəfəkkirin bəlkə də insan həyatının mənasına yaxşı vaqif olan ləyaqətli bir dahinin ümitsizliyini ifadə edirdi. O baxış deyirdi, bax gör, biz necə heyvanıq, bax, insan belədir. Və həmin andan bütün şan şöhrət, bütün idrak, bütün mənəvi qələbələr, kamillik yürüyüşü, bəşəri ucalıq və əbədilik heçə döndü. Adicə bir meymun oyununa çevrildi. Deyəsən, qeyri-ixtiyarı çox qabağa getdim. Məqsədim necə tanış olduğumuzu danışa-danışa halleri tədricən təsvir etmək olsa da, onun haqqında ən vacib şeyləri dedim. Bir halda ki, belə qabağa getdim, onda hallerin o sirli qəribəliyi haqqında təzədən söhbət açmaq, həmin qəribəliyin qeyri-adi, dəhşətli yalqızlığının səbəbini, mənasını tədricən necə öyrəndiyimi xırdalamaq artıq şeydir. Belə daha yaxşıdır, çünki mən öz münasibətimi imkan daxilində arxa plana çəkmək istəyirəm. Məqsədim nə isə etiraf etmək, nağılaşmaq, psixoloji dərinliyə varmaq deyil. Sadəcə olaraq bir şahid kimi yalquzaq haqqındakı traktatın əl yazmasını qoyub gedən o qəribə adamın portretinə bəzi cizgiləri əlavə eləməkdir. Artıq elə ilk görüşümüzdə şüşəli qapıdan içəri girib başını quş kimi irəli uzada-uzada evdən gələn ətir tərifləyəndə gördüm ki, bu adamda nəsə bir qeyri-adilik var və ilk sadəlövh təəssüratım da yaxşı olmadı. Hiss etdim ki, bəli, hiss etdim ki, o xəstədir. Özü də nəsə ya ruhi xəstədir, ya da buna bənzər başqa bir azara tutulub və mən sağlam bir adam instinkti ilə geri çəkildim. Ancaq zaman keçdikcə bu çəkingənliyi məhəbbətə çevrildi və səbəbi də o oldu ki, gözümün qabağındaca günbəgün yalqızlaşan, daxilən ölən bu əbədi əzabkeşə yazığım gəldi. Həmin vaxt ərzində tam əmin oldum ki, bu əzabkeşin xəstəliyi təbiətində nəyinsə çatışmazlığı ilə bağlı deyil, əksinə o bəxş olunmuş istedadı ilə bacarığının ümumi dil tapa bilməməsindən irəli gəlir. Gördüm ki, Haller də əzab çəkmək dahisidir. Nietzsche-nin bəzi tezislərində olduğu kimi özündə dahiyanə, nəhayətsiz bir əzabkeşli istedadı tərbiyə edib. Eyni zamanda onu da bildim ki, bədbinliyinin əsas səbəbi dünyaya deyil, məhz özünə nifrətidir. Çünki yer üzündəki təsisatdan yaxud ayrı-ayrı şəxslər haqqında son dərəcə amansızcasına danışanda heç vaxt yaxasını kənara çəkməz, ilk oxu özünə tuşlayar, əvvəlcə özünü inkar edər, lənət deyərdi. Burada psixoloji bir anı da qeyd eləmək lazımdır. Yalquzağın həyatı haqqında mənə az şey bəlli olsa da, tam əsasla deyə bilərəm ki, o mehriban, amma eyni zamanda çox ciddi və dindar həm də iradəni sındırmağı tərbiyənin əsası sayan valideynlərdən, müəllimlərdən dərs almışdı. Ancaq bu şagirdin iradəsini sındırmaq onlara qismət olmadı. Çünki o həddən artıq güclü, möhkəm, son dərəcə məğrur və ağıllı doğulmuşdu. Şəxsiyyətini əzməsələr də özünə nifrət etməyə öyrədə bilmişdilər. Ona görə də ömrü boyu dahi fantaziyasını, idrakının bütün gücünü özünə qarşı, o günahsız, nəcif varlığa doğru yönəltmişdi.
Xasiyyətindəki qəribəliklərə baxmayaraq, xalis xristianlığı, xalis şəhidliyi ondaydı ki, əlindən gələn hər bir amansızlığa, hər bir qərəzi, hər bir nifrəti ilk növbədə özünə aid edirdi. Söhbət başqalarından, yadlardan gedəndə isə rəşadətlə, təmkinlə hamını sevməyə, onlara qarşı ədalətli olmağa çalışar, heç kəsi incitməyə qıymazdı. Çünki İncildəki bəşər övladını sev kəlamını da özünə nifrət bacarığı ilə bərabər beyninin lap dərinliklərinə yeritmişdilər və beləliklə də bütün həyatı özünü sevmədən başqalarını sevə bilməzsən. Elə özünə nifrət etmək də onun kimi məsələsində bir nümunəyə çevrilmiş, axırda da bunlara tən gələn o dəhşətli tənhalıq, ümitsizlik, açıq-aşkar bilinən eqoizm yaratmışdı. Ancaq vaxt gəlib yetişib, indi öz mülahizələrimi bir tərəfə qoyub olanlardan danışmaq lazımdır. Bəli, biraz casusluqla, biraz da xalamın dediklərindən cənab Harry haqqında öyrəndiyim ilk şey onun həyat tərzi oldu. Heç yerdə işləmədiyi, yazı poza adamı olduğu lap tez bilindi. Vaxtın çoxunu çarpayısında uzanır, adətən günortaya yaxın durar. Elə gecə köynəyində də yataq otağı ilə iş otağı arasında biraz gəzişərdi. İri çardaqda yerləşən iki pəncərəli, rahat yataq otağı 2-3 gündən sonra görkəmini tamam dəyişdi. Əvvəlki kirəkeşlər qalan otağa heç oxşamadı. Dolduqca doldu, gündən günə də dolurdu. Hər yerdən tablolar asıldı. Divarlara müxtəlif jurnallardan kəsilmiş cürbəcür şəkillər vuruldu. Bir yanda cənub mənzərəsi, digər tərəfdə hansı əyalət şəhərininsə çox güman ki, öz vətəni idi. Foto şəkilləri onların arasında parlaq, işıqlı rənglərlə işlənmiş akvarellər düzüldü. Axırda bildi ki, bu akvarelləri özü çəkibmiş. Sonra da gənc, qəşən bir xanımın ya da qızın foto şəkli. Xeyli vaxt divardan Siyan Buddasının şəkli asıldı. Sonra onu Michelangelo'nun gecə kompozisiyasının reproduksiyası, daha sonra da Mahatma Gandhi'nin portreti əvəz elədi. Yarımçıq qaldığı yeri nişanlamaq üçün arasına kağız qoyduğu kitablar təhcə iri dolabı yox, hər yeri tutdu. Hətta qəşən qədimi yazı stolunun, divanın, stulların, döşəmənin üstündə də qaldı. Həmin kağızlar da gah bu, gah da digər cildin arasından düşdü. Kitablar gündən günə çoxalırdı. Çünki hər gün kitabxanadan qalaq-qalaq gətirdiyindən əlavə, tez-tez də bağlama-bağlama poçtdan alırdı. Bu otaqda yaşayan kişi alim adamı oxşuyurdu. Elə içərini başına götürən papiros tüstüsü, hər addımdakı siqaret kötükləri, külqablar da bunu deyirdi. Ancaq onların hamısı elmi kitab deyildi. Əksəriyyəti müxtəlif haqların müxtəlif dövrlərdə yaşamış yazıçılardan əsərləri idi. 18-ci əsrin axırlarında yazılmış Sofyanın Memeldən Saksoniya səfəri kitabının 6 qalın cildi xeyli uzandığı divanın üstündəcə qaldı. Hötenin bir də Jampulun külliyyatları daha çox istifadə olunan oxşuyurdu. Novalisin, Lessingin, Jacobi və Lichtenbergin kitabları da eləcə. Dostoyevskinin bir neçə cildinin arası yazılı kağızlarla doluydu. Böyük stolun üstündəki kitabların, kağızların arasında çox vaxt bir dəstə gül, onun yanında isə külqabı və üstündən toz əskiyi olmayan akvarel qutusu, bir də nə gizlədim, cürbəcür içkilər görünərdi. Hörmə səbətin içindəki şüşə çox vaxt yaxınlıqdakı balaca mağazadan alıb gətirdiyi qırmızı italyan şərabı ilə dolardı. Hərdən də gah burqundun, gah da Malaziya şərabı görünərdi. İçində albalı arağı olan iri şüşə 2-3 günün içində az qaldı boşalsın, sonra bir küncə atılıb qaldı, daha ona toxunulmadı. Elə oradaca toz bastı. Əlbəttə, bu casusluğumu haqq qazandırmaq istəmirəm və açıqca boynuma alıram ki, ilk günlər bunların hamısını mənəvi maraq ucumundan eləyirdim və bu cür sərsəri, pozğun həyat tərzi məndə ikra hissi oyadırdı. Mən təkcə namuslu, həyatın bütün qayda qanunlarına əməl edən, hər şeydə ölçü hissini gözləyən bir meşşan deyil, həm də işməyin, çəhməyin düşməniyəm və Hallerin otağındakı rəssamlara xasbindilikdən çox o şüşələrdən zəhləm getdi. Yatmağı işləməyi necə idisə, yemək işməyi də eləcə idi. Vaxtı vədəsi bilinməzdi. Bəzən heç evdən işiyə çıxmaz, səhər-səhər işləyib bircə fincan qəhvənin üstündə qalar, bəzən də xalam nahardan sonra stolu yığışdıranda bircə banan qabığı tapardı. Ancaq bir də görürdün, zəngin bahalı restoranlara, gah da şəhər ətrafındakı balaca meyxanalara getdi. Deyəsən, səhəti də heç yaxşı deyildi. Bir yandan ayaqları əziyyət verir, pilləkənləri güclə qalxıb düşür, digər tərəfdən də canı ağrıyırdı. Hətta bir dəfə ötəricə dedi ki, çoxdandır dadlı yemək, rahat yuxu üzünə əsir etdi. Bunları hər şeydən əvvəl işməyin ayağına yazdım.
Sonralar onunla meyxanalara gedəndə gördüm ki, hərdən qədəhi qədəhə calıyır. Özü də çox ləzzətlə içir. Ancaq nə mən, nə də başqası onu əməlli başlı sərxoş görə bilmədik. İlk dəfə necə qabaqlaşdığımızı heç vaxt unutmaram. O vaxta qədər bir-birimizi qonşu kimi üzdən tanıyırdıq. Bir gün isə işdən qayıdıb görəndə ki, Haller ikinci mərtəbə ilə üçüncünün arasındakı pilləkən xanasında oturub, çox təəccübləndim. Üst tərəfdəki pillədə oturmuşdu və mənə yol vermək üçün yana çəkildi. Soruşdum ki, bəlkə özünü pis hiss edir, yuxarı qalxmağına kömək lazımdır. Diqqətlə üzümə baxdı və hiss elədim ki, onu öz xəyal dünyasından qopardım. Asta-asta o qəşəng, yazıq, həmişə qəlbimi riqqətə gətirən təbəssümü ilə gülümsəməyə başladı. Xahiş etdi ki, yanında əyləşim. Təşəkkürümü bildirdim. Dedim ki, başqalarının pilləkənində oturmağa adət eləməmişəm. Aha, elədir. Yenə gülümsədi. Düz deyirsiz. Ancaq bircə dəqiqəliyə ayaq saxlayın. Niyə burada oturduğumu sizə başa salım. Bu sözləri deyib, ikinci mərtəbədə yaşayan dul qadının artırmasına işarə etdi. Parket döşəməli artırmanın bir tərəfini pilləkən, digər tərəfini isə pəncərələr, şüşə qapılar tutmuş, divar tərəfə isə qızıl ağaçdan bağlanmış qədimi naxışlı, hündür bir dolab qoyulmuşdu. Dolabın qabağındakı gödək qışlı iri çəlləklərdə azaliya gülü və həmişə yaşıl araukariya ağacı əkilmişdi. Onlar çox qəşəng görünür, həmişə tərtəmiz olur və mənim də xoşuma gəlirdi. Baxın, deyə Haller sözünə davam etdi. O balaca araukariyalı artırmadan nə qəşəngliyi gəlir. Çox vaxt ayaq saxlamamış buradan gedə bilmirəm. Sizin xalanızın evində də xoş ətir var, səliqəlidir, tərtəmizdir, ancaq bu araukariyalı artırma elə təmizdir ki, işim-ışım işıldayır. Elə təmizlənib, elə silinib ki, adamın əl vurmağa heyfi gəlir, sanki nur saçır. Bura çatan kimi dayanıb, yaxşı-yaxşı qoxluyuram. Siz heç hiss eləmirsiniz, mastika iyi, skibidara qarışmış qızılağaç qoxusu, tərtəmiz yuyulmuş yarpaq ətri. Hamısı bir yerdə meşan təmizliyindən, səliqə sahmanından, məsuliyyətindən, ən xırda şeylərə belə diqqətdən xəbər verir. Bilmirəm ki, orada kim yaşayır, ancaq şüşəli qapıların o tərəfi tərtəmiz, gül kimi bir cənnət olmalıdır. Orada səliqə sahmanlı, ən xırda adətlərə sadiqliklə ürəkləri riqqətə gətirən kövrək bir meşanlıq yaşamalıdır. Xahiş edirəm, elə düşünməyin ki, rişxətlə danışıram. Möhtərəm canam, mən bu cür meşanlığı səliqə sahmanı lağa qoymaq fikrinə heç vaxt düşmərəm. Özüm tamam başqa bir aləmdə yaşasam da düz sözümdür. Yəqin ki, belə araukariyalı mənzildə heç bir gündə qala bilmərəm. İndi yaşı keçmiş, tükü tökülmüş bir yalquzaq olmağıma baxmayaraq, mən də hansı ananınsa balasıyam və mənim də anam meşan olub, güllərə qulluq edib, pilləkəni, otaqları, mebeli, pərdələri tərtəmiz saxlayıb. Həmişə evinə, həyətinə əbədi bir səliqə sahman təmizlik verməyə çalışıb. İndi bu skipitar qoxusu, araukariyalı ətri mənə həmin günləri xatırladır. Hərdən buradaca oturub o sakit səliqə sahman güşəsinə baxır və sevinirəm ki, nə yaxşı bu varmış. Qalxmaq istədi, ancaq çətinlik çəkdi. Mən biraz kömək eləyəndə də yox demədi, dinmirdim. Xalam kimi mən də bu qəribə adamın sehrinə düşmüşdüm. Aramla yuxarı qalxdıq. Onun qapısına çatanda açarı çıxartdı, yenə mehribanlıqla üzümə baxıb dedi. İşdən gəlirsiz? Belə şeylər mənə tamam yaddır. Laf uzaqlarda, həyatın ucqar bir nöqtəsində yaşayıram. Amma mənə elə gəlir ki, siz də kitablarla ya da buna bənzər şeylərlə maraqlanırsınız. Xalanız da deyirdi ki, gimnaziyanı bitirmişsiniz, Yunan dilini yaxşı bilirsiniz. Bugün səhər-səhər Novalisdə bir cümləyə rast gəlmişəm. İcazə versəydiniz, sizə göstərərdim. Bilirəm ki, xoşunuza gələcək. Məni kəskin tütün qoxulu otağına apardı. Qalaqların arasından bir kitab götürdü, vərəklədi, nəsə axtardı. Bu da çox yaxşıdır, çox yaxşıdır, dedi. Bir cümləyə fikir verin, adam öz əzabları ilə fəxr etməlidir. Hər bir əzab bizim böyüklüyümüzdən xəbər verir. Əla deyib, özü də Nietzsche-dən 80 il əvvəl. Yox, bunu demirdim, bircə dəqiqə, budu tapdım, deməli belədir. Adamların çoxu öyrənənə kimi üzmək istəmir. Gülməli deyil, əlbəttə, üzmək istəmirlər. Axı onlar suyun yox, torpağın üstündə yaşamaq üçün yaranıblar. Əlbəttə, bu haqda heç düşünmək də istəmirlər. Axı onlar bu dünyaya düşünmək üçün yox, yaşamaq üçün gəliblər. Bəli, kim düşünürsə və ya düşünməyi əsas vəzifə hesab eləyirsə, bu sahədə biraz uzağa gedə bilər. Lakin xəbəri olmaz ki, su ilə qurunu qarışdırıb, nə vaxtsa boğulacaq. Beləliklə də məni ofsunladı.
özünə qarşı maraq yaratdı. Bir neçə dəqiqə də yanında qaldım. Həmin gündən sonra pilləkəndə ya küçədə tez-tez rastlaşmağa başladıq, söhbətləşdik. Əvvəlcə mənə elə gəlirdi ki, Araucaria məsələsində olduğu kimi mənə işxənd edir. Ancaq sən demə elə deyilmiş. Araucaria kimi mənə də xüsusi hörmət bəsləyirmiş və bilə-bilə bu yalqızlığa dəryada əbəs yerə əl qol atmağa, köksündən qopmağa elə qapılıbmış ki, doğrudan da kinayəsiz filansız adicə bir meşkan hərəkətinə, məsələn, elə lap mənim işə gedib qayıtmağımdakı dəqiqliyə ya da hər hansı bir xidmətçinin, tramvay bələdçisinin danışığına valih olurmuş. Əvvəlcə bunlar mənə gülünç görünürdü və elə bilirdim qəsdən edir, özünü göstərmək istəyir, hamısı qondarma sentimentallıqdır. Amma getdikcə daha aydın görürdüm ki, əslində o bizim bu cılız meşkan həyatımıza öz qəribə havasız canavar dünyasından həsrətlə baxır. Onu ən möhkəm, ən etibarlı, əlyetməz bir uzaqlıq, qapıları üzünə bağlanmış vətən, rahatlıq kimi sevilmiş. Hər dəfə bizim mehriban dalandar qadınla rastlaşanda səmimi bir ehtiramla şilyapasını çıxarır, xalam onunla ayaqüstü söhbət edəndə ya da paltarının söküyünü, paltosundakı düymənin boşaldığını yadına salanda elə diqqətlə, elə ciddi qulaq asırdı ki, deyərdin bu balaca rahat dünyaya bircə saatlığa da olsa qovuşmağa nəsə bir yol axtarır. Lakin əbəs yerə dərdən qabıqdan çıxır. Artıq elə Araucarianın yanındakı söhbətimizdə özünü yalquzaq adlandırdı və məni bir az da bu çaşdırdı. Bizi yaxınlaşmağa qoymadı. Bu necə danışıq idi? Ancaq sonralar həmin sözə yalnız adət xatirinə öyrəşmədim. Əksinə, tezliklə özüm də xəyalımda onu həmişə yalquzaq adlandırdım. Hətta bugün də başqa uyğun ad tapamıram. Səhralardan azıb şəhərlərə gəlmiş bir insan sürüsünə qarışmışdı. Onun ürkək yalqızlığını, vəhşiliyini, narahatlığını, qəribəliyini, sərgərdanlığını başqa sözlə ifadə etmək çox çətindir. Bir dəfə bütün axşamı ona yaxşıca göz qoydum. Simfonik konsertdə idim. Onun da lap yanımdaca oturduğunu görəndə çox təəccübləndim. Ancaq məndən xəbəri yox idi. Hendeldən çalırdılar. Gözəl, səmimi bir musiqi idi, amma yalquzaq öz aləminə qapılmışdı. Nə musiqiyə, nə də ətrafdakılara fikir verirdi. Gözlərini yerə dikərək xəyal dünyasına cummuş, yalqızlaşmış, biganə sir sifətinə qəribə bir qayğı çökmüşdü. Sonra musiqi dəyişdi. Friedman Bach'ın kiçik bir simfoniyası çalındı və elə ilk təktlərdə yalquzağın gülümsəməyə başladığını görəndə çox təəccübləndim. Bütün varlığı ilə musiqiyə diqqət kəsildi. Təxminən 10 dəqiqə ərzində elə xoşbəxt, elə vurğun görünürdü ki, musiqidən çox ona fikir verməyə başladım. Piyes sona yetən kimi ayıldı, qamətini düzəltdi, sanki qalxıb getmək istədi, ancaq yerindən durmadı. Sonuncu nömrəyə, Reger'in çoxuna uzun, yorucu görünən variasiyalarına qulaq astı. Əvvəlcə diqqətlə, səmimiyyətlə dinləməyə başlayan yalquzaq getdikcə bu dünyadan qopdu, əllərini cibinə qoyaraq öz aləminə çəkildi. Lakin bu dəfə o xoşbəxtlikdən, vurğunluqdan əsər əlamət yox idi. Əvvəlcə kədərli, axırda da qəzəbli görünürdü. Sifəti bomboz bozarıb külə döndü. Yenə qocaldı, xəstə hal, narazı görkəm aldı. Konsertdən sonra küçədə yenə onlara rast gəldim, arxasınca düşdüm. Paltosunun içində büzüşərək həvəssiz, yorğun addımlarla yaşadığımız məhəlliyə tərəf gedirdi. Balaca, qədimi bir meyxananın qabağında ayaq saxladı. Saatına baxdı və içəri girdi. Qəflətən məndə qəribə bir maraq oyandı. Onun ardınca getdim. Artıq oturmuşdu və xidmətçi də, sahibə də gəlib onunla köhnə tanış kimi görüşdü. Salam verib yanında əyləşdim. Bir saat orada otduq və mən 2 stəkan mədən suyu içincə yalquzaq əvvəlcə yarım litr, sonra da 200 qram qırmızı şərab gətirdi. Dedim ki, mən də konsertdəydim, ancaq buna fikir vermədi. Qarşımdakı su şüşəsinin yarlığına baxdı. Soruşdu ki, bəlkə şərab içəm, qonaq eləmək istəyir. Eşidəndə ki, şərab içən deyiləm, yenə də yazıqlaşdı. Bəli, düz eləyirsiniz, dedi. Bir neçə il mən də içmədim, uzun müddət fəhriz saxladım. Ancaq İndi yenə gəlib o qaranlıq, nəm dolça bürcünün altında dayanmışam. Zarafatla bu eyhama işarə edib deyəndə ki, onun astrologiya elminə inandığını heç ağlım kəsmir, yenə də qəlbinə toxunan həmin nəzakətlə dedi. Tamamilə düzdür, təəssüf ki, mən bu elmə də inana bilmirəm. Sağollaşıb getdim, oysa evə çox gec qayıtdı. Yenə həmin ağır addımlarla yuxarı qalxdı, həmiş olduğu kimi yerinə gec girdi. Təxminən bir saatda işıq gələn otağında oturdu.
Başqa bir axşam da heç yadımdan çıxmaz. Xalam harasa getmişdi, evdə tək idim və birdən qapı döyüldü. Açanda gördüm ki, gənc, həddən artıq qəşən bir xanımdır və cənab Halleri soruşanda onu tanıdım. Şəkli divardan asılan qadın idi. Onun qapısını göstərib öz otağıma çəkildim. Qadın bir xeyli yuxarıda qaldı. Sonra ikisi də deyə gülə, zarafat edə də pillələrə inib küçüyə çıxdılar. Bu laməkan adamın sevgilisinin də belə cavan, qəşən, yaraşıqlı olmasına çox təəccübləndim. Özü də həyatı haqqındakı təsəvvürlərim yenə dumanlandı. Amma heç bir saat keçməmiş tək qayıtdı. Yenə həmin ağır, qüssəli adımlarla yuxarı qalxdı. Saatlarla iş otağında səssiz-səmirsiz gəzişdi. Elə bir canavar qəfəsdə vurnuxurdu və bütün gecəni səhərə kimi işıq sönmədi. O qadınla münasibət haqda heç nə deyənmərəm. Yalnız bunu əlavə edə bilərəm ki, onlara bir də küçədə rast gəldim. Qol-qola gedirdilər. Hallerin də görkəmindən xoşbəxtlik yağırdı. Mən onun qayğılı, kədərli çöhrəsinin bu qədər zərifləşdiyinə, məsum uşaq sifətinə döndüyünə çox təəccübləndim. Qadını da, Hallerə də yazığı gələn xalamı da yalnız indi başa düşdüm. Ancaq həmin günün axşamı evə çox kədərli, acınacaqlı bir görkəmdə qayıtdı. Qapıda rastlaşdıq. Hərdən olduğu kimi yenə də paltosunun qoynunda bir şüşə italyan şərabı gizlətmişdi. Düz gecə yarıya qədər öz hücrəsində oturub içdi. Ona lap yazığım gəlirdi. Bu necə kədərli, ümidsiz yetim həyatı idi sürürdü. Daha bəs çərənlədim. Yalquzağın intihara hazırlaşan bir adam kimi yaşadığını sübut etmək üçün əlavə dəlillər lazım deyil. Amma heç inanmıram ki, hətta günlərin birində lap qəfildən özü də vidalaşmadan ancaq bütün borclarını ödəyərək yoxa çıxsa da özünə qəsd etmiş olsun. Ondan bir daha xəbər çıxmadı. Gedəndən sonra adına gəlmiş məktubları isə hələ də saxlayırıq. Əl yazmasından başqa heç nə qoymamışdı. Onu da burada yaşadığı vaxt yazmış və bir-ikicə sətirlə də qeyd eləmişdi ki, mənə bağışlayır. Nə istəyirəm eləyim. Hallerin əl yazmasında təsvir edilən hadislərin gerçəkliyini yoxlamağa imkanım olmayıb. Ancaq şübhə etmirəm ki, onların çoxu bədii təxəyyülün məhsuldur. Lakin bu o demək deyil ki, ağlına gələni götürüb yazıb. Əksinə, qəlbən yaşadığı, duyduğu anlara gerçəklik donu qeydirib təsvir edib. Hallerin bu əsərindəki fantastik hadisələr çox güman ki, burada keçirdiyi son günlərin məhsuldur və şübhəsiz ki, onların əsasında zahiri də olsa bəzi gerçək həyat faktları durur. Həmin vaxtlar qonağımızın xasiyyəti də, görkəmi də tez-tez dəyişirdi. Evdə az-az olurdu. Bəzən heç gecələr də gəlmir, kitablara əl vurmurdu. Hərdən rastlaşanda görürdüm ki, əməlli başlı gümrahlaşıb, cavanlaşıb, hətta kefi də kökəlib. Amma tezliklə, gözlənilmədən yeni bir ruh düşkünlüyü yarandı. Günlərlə yerindəcə uzanıb, yeməyə də əl vurmadı və təzədən zühur edən sevgilisi ilə görünməmiş, hətta demək olar ki, çox kobud davadalaşı həmin dövrlərə təsadüf elədi. Səsküyləri bütün evi yerindən oynatdı. Səhərisi Haller gəlib xalamdan üzr istədi. Xeyr, mən əminəm ki, o özünə qəsd eləməyib. Hələ də yaşayır, yorğun ağrın kiminsə evinin pillələri ilə qalxıb düşür. Hardasa gözünü zilləyib, işim-işim işıldayan parket döşəməyə, tərtəmiz araukariyaya baxır. Kitabxanalara gedir gecələr, hansı meyxanadasa oturur ya da kirayə götürdüyü divandaca uzanır. Bayırdakı qaynar həyatı insanları duyur. Bu həyatda onun payı olmadığını bilir, ancaq özünü öldürmür. Çünki hardasa ilişib qalmış bir tikə inam ona deyir ki, bu əzabları, bu müthiş əzabları axıracan qəlbində yaşatmalı, elə həmin əzablardan da ölməlidir. Tez-tez onu xatırlayıram. O, həyatı mənim üçün əzaba döndərdi. Məndəki təpərə, sevincə təkan verməyə, irəli aparmağa gücü çatmadı. Ah, əksinə elədi, əksinə. Ancaq mən də o deyiləm. Onun həyatını deyil, özümün adi, lakin etibarlı gündəlik qayğılarla dolu mehşən həyatımı yaşayıram. Amma hər ikimiz, mən də onu daha yaxşı tanıyan, bildiklərini öz mehriban qəlbində qoruyub saxlayan xalam da yalquzağı həmişə xoş bir xatirə kimi hörmətlə anırıq. Hallerin qeydlərinə bu qəribə bəzən xəstə ruhlu, bəzən də gözəl və mənalı fantaziyalarına gəldiydi isə onu deməliyəm ki, həmin vərəqlər təsadüfən əlimə düşsəydi, müəllifini də tanımasaydım, lazımsız bir şey kimi cırıb atardım. Ancaq Hallerlə tanışlığım sayəsində onlara qismən baş vurdum. Hətta xoşuma da gəldi. Əgər bu qeydlərə yalnız ruhu xəstəliyə tutulmuş, zavallı bir adamın patoloji fantaziyası kimi baxsaydım, ondan söz açmağa ürək eləməzdim. Ancaq mən onda çox şey,
zəmanənin şəhadətnaməsini görürəm. Çünki hallərin mənəvi xəstəliyi bunu indi bilmişəm. Kiminsə adicə şıltaqlığı deyil, zəmanənin özünün xəstəliyidir. Hallərin mənsub olduğu nəslin nevrozudur ki, ona da heç vaxt zəif şikəst individuumlar deyil, əksinə, məhz ən güclülər, ən ağıllılar, ən istedadlılar mübtəla ola bilərlər. Gerçək həyata nə dərəcədə uyğun gəlib-gəlməsindən asılı olmayaraq, bu qeydlər zamanənin ən müthiş, ən qorxulu xəstəliyini üzdən təsvir etməklə, bərbəzəy vurmaqla yox, onun özünü birbaşa təsvir obyektinə çevirməklə sağalmaq cəhdidir. Bu, sözün həqiqi mənasında cəhənnəm əzabı çəkmək, zülmətə qərq olmuş mənəvi bir dünyanın xaosunda gah büdürüyən, gah da cəsarətli addımlarla yerimək deməkdir. Yeriyirsən ki, bu cəhənnəmi yarab keçəsən və bütün dəhşətlərə axıra dəysinə gələsən. Mən bu qənaətə hallərin bircə kəlməsi ilə gəlmişəm. Bir dəfə orta əsrlərdəki qəddarlıqdan danışarkən dedi. Əslində, bunların heç biri qəddarlıq deyil. Orta əsrlərin adamı bizim bugünkü həyatın qayda qanunlarını qəddarlıqdan da betər dəhşət vəhşili adlandırar. Hər bir dövrün, hər bir mədəniyyətin, hər bir adət-ənənənin öz qayda qanunu, həmin qayda qanunların da öz incəlikləri və amansızlıqları, gözəllikləri və eybəcərlikləri var. O, bəzi münasibətləri təbii olacaq kimi qəbul eləyir, bəzi təhqirlərə səbirdən dözür. İnsan həyatı o vaxt əzaba, cəhənnəm əzabına dönür ki, iki mədəniyyət, müxtəlif dinlər eyni vaxta düşür. Antik dövrün adamı orta əsrlərdə yaşamalı olsa, min əzab içində ölər. Hər hansı bir vəhşini bizim sivilizasiya dövrünə gətirsən, o da eləcə. Ancaq elə zəmanələr var ki, bütün bir nəsil iki dövrün, iki həyat tərzinin arasında qalır və ona görə də hər cür təbiliyi, hər cür adət-ənənəni, hər cür dayağı və məsumluğu itirir. Əlbəttə, bunu hamı eyni dərəcədə duya bilməz. Nietzsche kimi şəxsiyyət isə bütün bir nəsli qabaqladı. O, bugünün eybəcərliklərini əvvəlcədən hiss etdi, əzab çəkməli oldu. Heç kəs də heç nə başa düşmədi və onun təhtənha daşıdığı əzabları bugün minlərlə adam çəkir. Qeydləri oxuyarkən bu sözləri tez-tez xatırlamalı oldum. Hallərdə keçid dövrünə düşən, göydən asılı qalan, məsumluğunu itirən qisməti insan həyatının bütün şübhə tərəddüdlərini olduğundan da betər şəkildə öz şəxsi istirapları cəhənnəm əzabı kimi yaşamağa məcbur olan insanlardandır. Mənə elə gəlir ki, həmin qeydlərin mənası da elə bundadır və ona görə də hamıya çatdırmaq qərarına gəldim. Əslində, buradakı mülahizələri nə müdafiə, nə də mühakimə etmək fikrindəyəm. Qoy, hər bir oxucu bunu öz vicdanının dediyi kimi eləsin.